Baxıb bura, tam baxıb baxıb. Maka baxır xəli, ay. Bura. Amma xəkoriz gəlməyəm bura, bura. Oruq atıb, qıb ona qaldın iş. Anam tə videoda qaldı deyinə ki. Çıxılar səhv, takış çöt qaybada, həm bu. Xəlindən və tövbə buratam, soğucuqlaşam. Qəyəsə uçuşab qardan. Şişəki bala ya. Oz bəl stiklo işməzənəm, qarşısın stiklo şamə, tükə stiklo işməzənəm ki, nə şıqqanım. Bəsən vurdu stiklo. İksər də qorpusu ponzapırın natural titan. Səs şiçot qaybada, rəngi ponzapırın. Maqsə, əkə telefon tabi təmin yox. Seriya deyilsin ama şu ponza, bir seriya deyilsin. Azına katı ponza, promax, harca, barba, barna onu. Daha ne bileyim ki. Sveti kadınmış, realini taray. Enayi iPhone ponza, promaxi, orijinala, iboşa iPhone XR da korpusu ponza, propaşı, sveto şu niye gay? Farkı adına dura. Dörünü karokoya çi dura, fakat ya da ona kabel dura bu. NHC'də kantar dokumenti uşasaydı, tamam. Ben vabşı farkı açı ona mekini. Ha, telefon aktivasiya şüdəsə, ozu barudarımın telefonu ona gira, bu meyir ava.